5-ci sinif dərslikindən səhifə 203 Ölçülər və faiz mövzusu faiz olduğuna görə qeyd edim ki, ədədin faizini tapmaq üçün verilmiş ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. Və ya hətta verilən ədədi 100-ə bölüb faiz göstərən ədədə vurmaq lazımdır. Qaydamız budur. Burda dediyim kimi ikinci qaydayı övün olaraq verilən ədədi 100-ə bölüb faiz göstərən ədədə vururuq. Bir neçə nümunəmən izahını göstərəcəm. Sonra isə qalan misalları Birinci tapşırıqda verilən nümunəyə uyğun olaraq eyni şəkildə yazacağam. Demək ki, burada əvvəlsə baxaq, birinci də 5.8-i 100-ə bölüb 25-ə vurarıq. Yəni bir başı yazırıq burada. Alınacaq 0.58. Və ya da digər üsulla, yəni bu birinci üsulla, ikinci üsulla demədi. Belə də edə bilərik ki, 5.8-i Ə, verilən ədədi faizə vurub, yəni 25% vurub 100-ə bölərik. Yəni kəsr şəklində də yaza bilərik, yenə də eyni ədədlər. Yəni ə, bu misalanın hesablanmasına görə, yəni bir neçə üsul var. Hər üsulu göstərirəm. Siz növbəti tapşırıqlarda hansı rahatdırsa, eyni ilə o qaydaya uyğun yaza bilərsiniz. 3-cü isə sizin kitabınızda izah verildiyi formadadır ki, 5.8-i əvvəlcə 100-ə bölür. Ə, alınır ki 0.58 ə demə 0.108 sonra ondan e, e, demə burada olduğu kimi sonra ondan cavabı 25-ə vurur. Burdan da alır 1.145. Yəni e, ikinci formada 0.158-i -də, də vurarıq e, 25-ə. Yəni 1-ci mərhələdə, necə 1-ci tapşırıqda eləmişdik. 5-ci mədə 8-i 100-ə böldük, sıfırda si 100-də 58 aldıq. Sonra isə aldığımız cavabı 25-ə vurduq. Yəni alırıq 1.45. Bunu sadəcə o mərhələli şəkildə sizin kitabınızda izah verilibdi. 5-ci mədə 8-i yenə qeyd edirəm. Bölərik 100-ə, alır sıfırda 100-də 58. Sonra aldığımız cavabı vuraq 25 faizə. Yəni faiz göstərən ədədə vururuq, alırıq 1.45. Yəni bu şəkildə yaza bilərik. Bu tapşırığımızda nimə ona görə mərhələli şəkildə hesablanması verildiyi üçün növbəti demə víssaları bu şəkildə davam edəcək. Yəni 1,145 kq olacaqdır. Yaxşı olar ki, vahidləri yanında yazasınız. kq dırsə kq, kilogram, qram dırsə qram. Yəni kütlə vahidləri necə verilib, o şəkildə də yazasınız. 25 demə 25 kq-ın 1%-i. 25 kq-ın 1%-ini tapmaq üçün 25-i bölərik 100-ə. Alınacaq 0.25 Sonra isə 0.25-i 0.25-i vurarıq. Yəni, % göstərən ədəd 1 olduğu üçün 1-ə vurarıq. Anlasaq 0-dan 0.25. Yəni bu şəkildə olacaqdır 2 kq. E, növbəti olacaq 435 kq-ın 10%-i 435 kq-nın 10%-ni tapmaq üçün 435-i bölərik 100-ə, aları 4.35. Aldığımız ədədi faiz göstərən ədədə vurarıq, yəni 4.35-i vurarıq 10-a. Alınacaq 43.5 kq. E, Burda növbəti ardınca bu şəkildə yazaq. 14.5 kq-nın 3%-i. 14.5-i e, vurarıq bölərək 100-ə alınacaq 0.145. Sonra aldığımız ədədi 0.145-i vuraq 3-ə. Alınacaq 0.4435. Növbəti 12 tən 12.175 kq-ın 10%. 12.175 kq-ın 10%-ni tapmaq üçün əvvəlcə 100-ə bölərik, alınacaq 0.1275. Sonra aldığımız 0 tonunda 10000-də 1275-i vurarıq 10-a. Yəni faiz göstərən ədədə. Alacaq 1 ton 275 kq sonuncu 9 kq-ın 22%-i, yəni 9-u bölərək 100-ə, alınacaq 0.9%. Sonra 0.9%-ü də vuraq 22-yə, yəni faiz göstərən ədəd, buradan alınacaq 1.98 kq. Yəni cavabımız bu şəkildə olacaqdır. Növbəti tapşırığa keçirik. Keçən tapşırıqdan hesablayan verilən ədədlərin əgər qramla ifadə olunursa qram ə, aldığımız cavabda qram yazırıq, millilitrlədsə millilitrlə yazırıq. Birinci sütunda hamsı qramla yazırıq. E, deməli, 200 qramın 15%-i. Mən e, sizin kitabınızda izahda 2 mərhələli şəkildə verilmişdir. E, birinci tapşırığı bu şəkildə yazsın. İkincinici isə mən qısa olaraq birbaşa yazacam. E, i̇ndi izahını e, göstərirəm. 200 qramın 15%-ni tapmaq üçün 200-ü 15-ə vurub 100-ə bölər. Yəni verilən ədədin faizini tapmaq üçün bu ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. Alınacaq 30 qram. Sonra e, 20 qramın 5.5%-i. 20 qramın 5.5%-i tapmaq üçün 20-ni vuraq 5.5%. 5-ə, yəni ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. Burdan e, alarıq 20-ni 5.5-ə vuran da 11 alınır. 110 alınır, 110 ə gizon alınır gizon da bölərək 100-ə ancaq 0.1% 1.1 1.1 alınır Növbəti tapşırığa keçirik. Yəni 50 qram 50 qramın 4.5%. Yəni 50 qramın 4.5%-ni tapdıqda yenə. Bundan əvvəlki tapışır, ə, misallarda olduğu kimi 50-ni 4.5-ə vurub 100-ə bölərik. 50-ni 4.5-ə vuranda alınacaq 225. Bölərək 100-ə o da 225-i 100-ə böləndə 2.25 100 bölərik, alınacaq. 500 ml-in, yəni bunların yanında qram yazıram. Bundan sonra ikinci sütunda verilibdi millilitrlərlə. 500 ml-nin 22.5%, yəni 500-i vurarıq 2.5-ə, bölərik 100-ə. 500-i 2.5-ə vuranda 1250 alınır, bölərik 100-ə. Burdan da alınacaq 12.5 ml. Yəni burada 12.50 alınır, sadəcə olaraq onluq kəsr şəklində verilir. Sonda sıfır varsa onu yazmağa ehtiyac yoxdur. Yəni məcburi hal yoxdursa, yəni tapşırıqlarda ardınca digər misalları həll etmək ə lazım deyilsə, birbaşa cavab yazılırsa, düzgün qaydada yazılsa 12.5 olar. Ə, növbəti 45 ml-nin 1.5%-i. 45 ml-nin 1.5%-ini tapmaq üçün 45-i 1.5-ə vurub 100-ə bölərik. Alınacaq 45-i 1.5-ə vurub 100-ə böləndə burda 67.5 alınır. Bölərik 100-ə. Anaça 0.675 ml. Sonuncu 450 ml-in, 450 ml-in belə 0.8 faizi. Yəni 450-ni vurarıq 0.8-ə, bölərik 100-ə. Hamısı eyni qayda ilə davam etdirilir. Sadəcə burada diqqətli olmalısınız ki, hesablamalarınız doğru olsun. Deməli 450-ni vurduq 0.8-ə alınacaq 360. Bölərik 100-ə. 360-ı 100-ə bölsək 3.6 ml olacaqdır. 3-cü tapşırıqla baxırıq. 3-cü tapşırıqda əvvəcə faizlər verilib və faizlərə görə məbləğlərin tələb olunan faizlərini tapın. Diqqət yetirsəniz, 1-ci sırada 25%-ni, yəni qarşısında da məbləğlər var. 45 manat, 3 manat, 7.5 manat, 120 manat. Demək ki, Burda bu sərədə olan bütün ə, məbləğlərin hər birinin 25%-ni tapmaq lazımdır. 45-in 25%-ni tapmaq üçün 45-i burda digərinin əksini də yaza bilərik və ya hətta ikinci tapşırıqda olduğu kimi də yaza bilərik. Hər iki halda da doğrudur. 45-i 25-ə vurub 100-ə bölə bilərik və ya hətta birinci tapşırıqda yazdığımız kimi 45-i 100-ə bölüb 25-ə də vura bilərik. Yəni anlasaq 11 tam 25. Ə yəni alınır. 1125 alınır. 1125-i də 100-ə böləndə 11,25 alınacaqdır. manat. Sonra e, 3 manatın 25%-i. 3 manatın 25%-ni tapmaq üçün 3-ü 25-ə e vurub 100-ə e bölərik. O da alınacaq e, 75. 75-i də 100-ə e bölsək 0,75 manat. Növbəti 7,5 manat. E, 7,5 manatın e, 25%-i. Yəni burada da 25-ə e vurub 100-ə e bölərik. 1.5-i 25-ə vursaq 100-ə bölsək e, alınacaq. Eee, demək 187.5, onu da beləyə 100-ə alınacaq e, 1.875 manat. Bu şəkildə olacaqdır. 120 manatın İlmiş vəsina baxırıq. 120 manatın 25 faizi. Digər halda da qeyd etdim ki, ədədin 25 faizini tapmaq bu ədədin 1/4-ünü tapmaq deməkdir. Yəni bunu da qeyd etmiş olaq ki, yəni hər dəfə 25-ə vurub 100-ə bölməkdən sən həmin verilmiş ədədi 4-ə bölüb 1-ə vursa kifayət edəcəkdir. Mən bəzi misalları bu şəkildə də həll etdim. E, 25 faizi, aha, 120-nin. 120-nin e, 25-ə vurarıq, 100-ə bölərik. Mən bunu birbaşa hesablamadan Sadəcə olaraq 120-nin 4-də birini tapıram. 120-ni 4-ə bölsəm 30, 1-ə vursam yenə də 30. Yəni 120-nin 25% mayızı, 30 manat olacaqdır. Deməli növbəti sırada ikinci verilən ədədlərin 5%-ni tapırıq. Yəni 1 manatın 5%-ni tapmaq üçün 1-i 5-ə vurub 100-ə bölərik. Yəni ancaq 1-i 5-ə vuranda 5, 5-i də 100-ə vursaq bölsək 0.05 manat olacaqdır. Növbəti e, digəri 6 manatın 5 faizi. 6-nın 5 faizini tapmaq üçün 6-nı 5-ə vurub 100-ə bölərik. 6-nı 5-ə vuranda 30. 30-u da 100-ə bölsək 0,3 alınacaq. 0,3 manat. E, digəri 75 manatın 5 faizi. E, 75-i 5-ə vurub bölək 100-ə. 75-i e, 5-ə vursaq e, alınacaq 30 e, 375. 375-i bölərik 100-ə, alınacaq 37.3, 100 3.175. 3.175 manat olacaqdır. Yəni 75 manatın 5 faizi 3.175 manat alınır. Digəri 250 manatın 5%-ni tapsaq, 250-ni vurarıq 5-ə, bölərik 100-ə. 250-ni 5-ə vuranda 1250 alınır. 1250-ni bölərik 100-ə, burdan da alınacaq 12.5 manat və ya 12.50. Ona əlldəcmiyə yazmaq ehtiyacı yoxdur. Yenə qeyd edirəm. 12.5 yazmaq kifayətdir. 3-cü sırada yazılıbdır 16 manatın 12 faizi. 16-nın 12 faizini tapmaq üçün 16-nı vurarıq 12-yə, bölərik 100-ə. Demək bunu hesablayaq. 16-nı 12-yə vursaq 1.12-ni 12-yə vuran da 192 olur. 192-ni də 100-ə bölsək, alınacaq 1.92 manat. E, növbəti 24 manatın 12 faizi. 24-ün 12 faizi, yəni faiz göstərən ədədə vurub 100-ə bölərik. Alınacaq 24-ü 12-yə vuran da 288, bölərik 100-ə. 2.88 manat olacaqdır. Yəni 24-ün 12 faizi. 45-in 12 faizini tapmaq üçün 45-i 12-yə vurub bölərik 100-ə. Burdan alınacaq 45-i 12-yə vuranda 540. 540-ı da bölərik 100-ə. Alınacaq 5.4 manat. Sonuncu bu 3-cü tapşırığın sonuncu misalıdır. 120 manatın 12 faizi. 120-ni vuraq 12-yə, bölərik 100-ə. Burdan alınacaq 1440 bölərik 100 14.4 manat. Yəni 120-ni 12-ə -yə vuranda 1440 alınır. 1440-ı da 100-ə bölürük, 14.4. Yəni 14.40 əslində sonuncu sıfırı yazmağa ehtiyac yoxdur. Yəni 14.4 olacaqdır. 4-cü tapşırığa keçirik. 4-cü tapşırıqda. Fiqurların yerinə uyğun ədədləri yazmaqla bərabərlikləri tamamlayın. Burda baxırıq. 13 = 100-də Ə, yazılmayıb, deməli fiqur verilib. Əvvəlcə 143 deməli 10 100-dən 10 dəfə kiçikdirsə, demək ki, burada sürətdəki də üstdən 10 dəfə böyük olmalıdır. Necə ki 100 10-dan 10 dəfə böyükdür. Burdakı da sürətdəki də 10 dəfə böyük olmalıdır. 3-ü də 10-a vursaq olacaq 30 demək ki 130 o deməkdir ki biz yüzlü kvadratda qeyd etdiyimiz kimi hər bir ədəd 1 faiz yüzlü kvadratda 1 kvadrat kiçik kvadrat bu ədədin 1 faizi hesab olunur. Bu da 100-dən 30-u 30%, 30 deməkdir. Yəni biz bunu əvvəlki dərslərimizdə keçmişdik. Yenə qeyd edirəm, digər halda bir başqa bir izahını da verim. Demək 13 130 %x onu bu şəkildə. Bu e, qeyd etdim ki, əgər məxrəc digər məxrəcin e, yəni bərabərliyin bir tərəfində olan məxrəc, digər tərəfində olan məxrəcə neçə dəfə kiçikdir və böyükdürsə, sürət də eyni olaraq dəyişir. Yəni burada 100 ondan 10, 10 dəfə böyük olduğu üçün bu yüzdən sürətində olan, yəni bu kəsrin sürətində olan ədəd də burdakı sürətdən, yəni üstdən həmin dəfə çıxılmalıdır. Yəni 10 dəfə böyük olduğu üçün 3i üçü də 10-a vurduq, 30 aldıq. Yəni bu şəkildə tapmış olduq. Yəni növbəti digər tapşırıqları da buna uyğun hesablayacaq. Deməli, onda burada yazılmayıb neçədir? 100-dən 40. Biz bilirik ki, 100, mən bunla nə izah etmişdim ki, 100-lük kvadratə görə, yəni 100-dən 1-nəsi ədədin 100-də 1 hissəsinə yəni faiz deyilir. Yəni belə bir qaydamız var idi. Yəni burada 100%-də %40 40dsa, bu 40%-i göstərir. Və e, deməli ondan 10 dəfə böyükdür 100. Demək ki, bunun sürətindən də, 100-ün sürətində, yəni bu üçəsinin sürətində olan 10 dəfə böyükdür. 40-ı 10-a bölsək alarıq 4. Yenə qeyd edirəm. 10, 10 onu 10-a vuranda 100 alırıq, 4-ə də vuranda 10-a 40 alırıq. Bilirik ki, kəsrin sürət və məxrəcini eyni bir ədədə vursaq və ya xopda bölsək, ona bərabər kəsir alınır. E, digər bu şəkildə isə edim. 10 4 vur 10, 10-a vuranda 10-a, yəni 10 da yəni 4-ün sürət və məxrəcinin 10-a vurduğu aldıq 100-də 40. Yəni bu qaydaya əsasən sadəcə olaraq biz bunun əksinə yerinə yetirib tapmalıyıq. Bölərək də eee 5/2 və faizdə neçəsə yazılmayıb, burada da faizi qeyd olunubdur. Deməli 100 5-dən neçə dəfə böyükdür? Bunu tapmaq üçün 100-i bölərik 5-ə, aldıq 20. Demək ki 20 dəfə böyükdür. Bunun sürəti də 5/2-nin sürətindən 20 dəfə böyük olmalıdır. 2-nə vuraraq 20-yə burdan alarıq faizdə 40. Demək ki, 140 olacaqdır. Faiz şəklində isə 40% olacaqdır. Növbəti tapşırıqda 10-da neçəsə yazılıb, 10-da bilmirik neçədir və 100-də neçəsə yazılıb, faiz isə 80%dir. 80%, 80 olduğunu bildiyimiz üçün biz artıq bilirik ki, 100-də 80 olmalıdır. Yəni qaydamızın əsasən və 10 100-dən 10 dəfə kiçikdir. Yəni 100-ü böldük 10-a onda beçikdir. Demək ki, bunun sürəti də ə, onun 10x-in sürəti də 180 sürətindən 10 dəfə kiçik olmalıdır. 80-i də bölərik ona, alınacaq 8. 8 də ə, bu şəkildə olacaq. 10 də 8 bərabərdir 180 bərabərdir 80%. 80 Növbəti tapşırıq. Əndə d neçəsə, 100-də yazılmayıb sürəti və 2%. Faiz. 2%dirsə, demək ki, sürətdir buna bərabərdir. Sürətdə 2 olacaqdır. 50 100-dən 2 dəfə balazadır. Yəni 100-ü bölərik 50-yə. Yəni sürət məxrəc nisibətən kiçikdirsə, sürət də o qədər kiçikdir. Ki, 2 ki, yəni, bu, alınır. Demək ki, 100-də 2-nin də sürətini 2-yə bölərik ki, 50-də neçəsə. Yəni bu kəsrin sürətini tapaq. 2-ni də 2-yə böləndə 1 alınır. Demək bu ədədi gəlib məxrəci 50 olan kəsirdə yazmaq lazımdır. Gəldik isə yenə diqqət yetirək ki 50-nin sürət məxrəsini 2-yə vursaq, ələ nəçə varanda 100, biri 2-yə vıranda 2 alınır. Yəni bu deməli misalımız düzgün həll etmişik. 20-dən 7 100-dən neçə sərə? Bu da faizdə göstərilməlidir. Demək baxaq, 120-dən neçə dəfə böyükdür? Tapaq. 100-ü bölərik 20-yə. Əslində buna möğəzməyə ehtiyac yoxdur, çünki hamımız bilirik ki, 120-dən 5 dəfə böyükdür. Sadəcə olaraq izah üçün və azıram ki, daha aydın olsun. 5 dəfə kiçik olduğu üçün, demək ki, bunun məxrəci də 20-də 7-nin məxrəci də 100 məxrəci 100 olan kəsin sürətindən bu qədər kiçikdir. Yəni 5 dəfə kiçik böyükdür. Yəni 120-dən 5 dəfə böyük olduğu üçün onun sürəti də 7-dən 5 dəfə böyük olacaq. 7-ni də 5-ə vuranda alınacaq 35. Demək ki, 135 olmalıdır. Faizlə də göstərsək, sürət olduğu kimi yazılır, faizi olan hissə 35% olacaqdır. Növbəti tapşırığa keçirik, 5-ci tapşırıqda. 5-ci tapşırıqda bu şəkildə olacaqdır. əsaslı tapşırıqda davam edirik. Hesablayın. 245-in 20%. 245-in 20%-ni tapmaq üçün yenə bundan əvvəlki tapşırıqlarda olduğu kimi 20-yə vurub 100-ə bölərik. 245 20-yə vursaq 490 490 deməli 990 olmalıdır. Aha, 490dur. 0-ı artır 4900. Bölərik 100-ə, alınacaq 49. Demək ki, 245 qramın 20%-i 49 qram olacaqdır. 13 litrinin 10%. 13-ü 10-a vurub 100-ə bölərik. Alacaq 10-a vursaq 130, 130-u bölərik 100-ə. 1.3 litr olacaqdır. 152 litrinin 10%. 152-ni 10-a vurub bölərik 100-ə. 152-ni 10-a vursaq 1520, 1520-ni də 100-ə bölsək, alacaq 15.2 litr. Növbəti 500 kilometr. 500 kilometrin 22%. 500-ü vurarıq 22-yə. Bölərik 100-ə. 5-i 22-yə vuranda 110 alınır. İki dənə də sıfırı yanına gətirərək 11000 bölək 100-ə. Demək ki, iki dənə də sıfır var isə deyirik bölmə əməlində olduğu kimi anacaq 110. 110 kilometr. Deməki ki, 500 kilometrin 20% 110 kilometr olacaqdır. 655 milliqramın 30%. 655-i vurarıq 30-a, bölərik 100-ə. Bərabərdir. 655-i 3-ə vursam, yəni sıfırı yazırıq, 5-i 3-ə vursaq 5B yadda. Burada da 51 yadda idi, 61 yadda. 18, 19. 19650 bölərik 100-ə, burdan da alarıb ki 196,5. 196,5 milliqram. 655 milliqramın 30 faizi 196,5 milliqram olacaqdır. 2 metrin 15 faizi. 2 metrin 15 faizini tapmaq üçün 2ni 15-ə vurub 100-ə bölərik. Alınacaq 30. 30-u da bölərik 100-ə. Burdan da alınacaq 0,3 metr. Yəni 2 metrin 15 faizi 0,3 metr olacaqdır. 6-cı məsələyə keçirik. Məsələdə, məsalan, məsələ 6-da yazılıb. İnflyasiya malların qiymətlərinin və xidmət haqqlarının bahalaşmasının pulun alıcılıq qabiliyyətinin aşağı düşməsi prosesidir. İnflyasiya faizlə ifadə edilir. İnflyasiyanın səviyyəsi fevral ayında 8.2%, mart ayında 8.5%, aprel ayında 7.8% olmuşdur. Aylıq xərcləri ə, 450 manat olan vətəndaşın inflyasiyaya görə xərclərinin artımını araşdırın. İndi baxaq, hər ay üçün tapaq. 450-nin 6.2%-ni tapırıq. 450-ni vurarıq 6.2-yə, bölərik 100-ə. Sonra baxaq, 450 manat aylıq olduğu üçün hər ay üçün 450 manat götürürük. Sonra vurarıq bunu 6.5-ə, yəni 4, aylıq e, nə qədər e, maaşı, aylıq xərci e, 450 manatın 6.2%-ni ayrı-ayrı tapırıq, sonra 6.5%-ni tapırıq bölərik 100-ə. Sonra isə sonuncu 650-nin 3-cü ay üçün yenə vuraraq faiz göstərən ədədi 7.8, yəni aprel ayı üçün göstərən faizə 20%-ə e, bölərik 100-ə. Sonra isə bunları hesablayıb yazmaq lazımdır. Demək, 450-ni 6.2-yə vurub 100-ə bölüb cavabını yazırsınız. Eyni ilə 450-ni 6.5-ə vurub Sonra aldığınız cavabı düzəlib, cavabını yazırsınız. Sonda isə aprel ayı üçün 450-ni 7.8-ə vurub 100-ə bölüb cavabına yazmalısınız. Xərclərin artımını araşdırın. Yəni artımını araşdırım dedikdə, yəni göründüyü kimi faizlər artdıqca da xərclər də artar, artacaqdır. Yəni bunlara uyğun olaraq aylıq xərclərim də hesabı daha çox olacaqdır. 7-ci məsələyə baxırıq. Fermer keçən il topladığı 20 ton kartof məhsulunun 1 kq-ını 0.85 manatdan satdı. Ə, əldə etdiyi pulun 22%-ni daşıma xərclərinə və digər xidmətlərə sərf etdi. Bu il daşıma xərcləri və digər xidmətlərə görə məsraflar 4.3% artmışdırsa, fermer keçən il qiymətlə 20 ton kartof məhsulunun satışından nə qədər pul əldə edər? Demək, əvvəlcə baxaq. 20 ton kartof məhsulunun 1 kq-ını 0.85 manatdan satdı. Buna görə də əvvəlcə 20 ton e, kq-a çevirməli. 20 ton 20000 kq-dır. Sonra isə 1 kq-la ifadə etdikdən sonra 0.85 manatdan satdı. 1 kq-ın 0.85 manatdarsa, 20000-i də vurarıq 0.85-ə. Görək 20000 kq-ı üçün E, sıfırdan 185 manatdan satsan nə qədər gəlir? E, Neçə nə qədər pul əldə etmiş olar? Yəni bu qədər məhsul üçün. Demək ki, 20 ton e, 20.000 kq oldu. Və 20.000 kq-ı 0 tam 185 manatdan 1 kq-ını satılsa, 20.000-i bura alsa, buradan 185-ə alaraq 17.000. Yəni 17.000 manat. 20 tondan 17000 manat, e, deməli pul e, gələr və bunun 17000 manatın 22 faizini daşıma xərclərinə və digər xidmətlərə sərf etdi. Yəni bu 17000 manatın 22 faizini tapmaq lazımdır. 22-yə vurub 100-ə bölərik. Alınacaq. 22-yə vursaq, e, deməli sərədə 100-ə bölsək alınacaq 3740 manat. Deməki, keşək üçün e, deməli əlavə xərci 3740 manat çıxmışdır. Və poyldaşma xərcləri və digər xidmətlərə görə məsraflar 4.3% artmışdırsa. Yəni bu 3740 manat keçən ayın xərcləridir. Bu 3.7 4.3% artıb. Demək ki 3740 manatın 4.3%-ni tapmaq lazımdır. 4.3-ə vurub 100-ə bölərik görək 4.3%-i neçə manatdır. Buradan da taparıq ki 160.82 manatdır. Yəni keçən ilin xərci 3740 manat idi. Bu ilki 4.3% artıbsa, artan faiz, yəni onun 4.3%-i 160.82 manat olacaqdır. Yəni bu ilki məsrəfi tapmaq üçün keçən ilin üzərinə bu ilkinin 4.3%-nə gəlmək lazımdır 3740-la. Yəni bu illəri 3 4.3% artıb dediyüsü həmin onun 4.3%-ni hesablayıb üzərinə gəlmək lazımdır görə bu ilki xərci nə qədərdir? Əlavə xərcləri 160 ton 182 üstünə gələrək anacaq 3982 manat. Artıq biz bildik ki, keçən ilki 3740 idi. Bu ilki isə 4.3 artdıqdan sonra, faiz artdıqdan sonra, sonra bu ilki xərc olub 3982 manat. Sorğusa baxarıq. Fermə keçən ilçi qiymətlə 20 ton kartof məhsulunu satışdan nə qədər əldə etpul ed, əldə edər? Yəni keçən il 20 ton ə, satmışdı və 1 kq-ı 85 qəpikdən idi, yəni 0.85 manatdan idi. Biz buna görə tapıq, tapdıq ki, 20 tondan 17.000 manat əldə edər və bu 17.000 manatın 3.982 manatı əlavə xərclərə sərf olunarsa nə qədər qalıq qalar. Ona görə də 17000-dən çıxarıq 3900 tam 182. Burdan da almış olarık ki 1399 tam 18 manat. Demək ki bu ilki məhsuldan, məhsulun satışından fermer 1399 tam 18 manat gəlir əldə edir.